Diqqət, diqqət. Tərlən Novxanı ilk dəfə olaraq cırtdanın nağılını nağıl kimi yox, rəvayət kimi danışacaq. Görək Tərləndən nağılbaz olar, ya yox. Gəlsin. Qulaq asar bundan sonra cəmahət, bir nağıl eləyərəm sizə rəvayət. Bir nağıl eləyərəm sizə rəvayət. Cırtdanın nağılından söhbət eləyim, sizlər üçün gözəl rəvayət eləyim. Nənənin nəvəsi bu cür var idi, o cırtdan idi, tərəfdar idi. Cırtdan idi, haqqa tərəfdar idi. Güllərin bir günü həmin bu cırtdan, beşə gedir odun yığmağa bir an. Beşə gedir odun yığmağa bir an. Dostlarını cəm edir yanına, ağrı da düşməsi onun canına. Nənəsi də yağ çörək çəkir çörəyinə, bəlkə bu iş çatar onun köməyinə. Bir söz ilə meşyə tərəf gedirlər, bacardığından nəsə öyrədirlər. Meşədə gedib biraz yığırlar odun, yenə də istəyir ola düzgün adım. Yenə də istəyir qoya düzgün adım. Meşədə odun yığmaq ilə yubandı, gecə də gəldi düşdü biraz dayandı. Gedmək üçün xəyallara dalırlar, ən axırda yolları səhv salırlar. O div qalan tərəfə çıxıb gedirlər, faziyələr gör nəzir törədirlər. Div də gecə yarı çıxır qabağına, cırtdanı istəyir çəkə sorağına. Cırtdanı istəyir çəkə sorağına. Yatıb cırtdan oyaq qalıbdı, divə görə bir başqa maraq qalıbdı. Div istəyir bunları bu gün yem etsin, özü üçün axşama bir axşam etsin. Özü üçün axşam üçün bir şam etsin. İstəyinə neysə çata bilmir, elə odur ki danışmıyır, gülmir. Div deyir ki cırtdan neşün yatmayıb, arzularına axıra qədər çatmayıb. Cırtdan isə divə bu cür söyləyir, qayğanaq istədiyin ona söyləyir. Qayğanaq istədiyin ona söyləyir. Sonra da deyir, ged arxdan su gətmənə, bunu içib hörmət eləyərəm sənə. Div də gedir arxdan ona su gətirə, lapaz qalır başını gözünü o itirə. Cırtdan dostlarım yuxudan oyatdı, İstəyir tez arzu niyyətə çatdı. Deyir div istəyir ki bizi yisin, rəva döyür bundan sonra incisin. Bir söz ilə oradan çıxıb gedirlər, arzularına bax bu cür nə yetirlər. İndi mənə söz eşidib dinlə düz, dərdi səri axıra qədər söylə düz. Ola bilər ki bir imtihan eylə düz, amma gözəl bir əmcan eylə düz. İstədiyimiz keçdi bugün maraqlı, belli olar əcəb səsli soraqlı.